Ukrayna ordusu Askol çayı üzerinde yerleşen ve işgalçıların Xarkov vilayetindeki qruplaşması için təminatı həyata keçirdiği dəmir yol körpüsünü məhv edib. Bu barədə İtalyalı hərbi ekspert Thomas Tainera özünün Twitter səhifəsində yazıb. İşgalçı Rus ordusu Askol çayı üzerinde Panton körpünü iyun ayında inşa edib. Körpü üzerinden Kupyansk ve İzyum şəhərlərinə hərbi texnika, döyüş komplektleri ve yanacaq daşınırdı. Qeyd edək ki, hadisə Ukrayna ordusunun istifadəsinə HIMARS sistemleri veriləndən az sonra İzyum ve Kupyansk şəhərləri işgaldan azad edilməzdən əvvəl baş verib. Məhv edilən körpünün görüntülərini təqdim edirik. Получилось бы, чем это.